Nərgiz mükafatına Azərbaycanın ən görkəmli hüquq müdafiəçisi, Azərbaycanda ən təhlükəli mövzuları gündəliyə gətirən və bu mövzuları gündəliyə gətirdiyi üçün Azərbaycan hakimiyyətinin ən yüksək pillələrində olan şəxslərin, Azərbaycan dövlət rəhbərlərinin qəzəbinə gələn və bugün ağır xəstə olan Oqtay Gülaliyevə təqdim olunur. Bugün Müsavat Partiyasının qərargahında Nərgiz Yaqublunun xatirəsinin əbədləşdirilməsi məqsədi ilə təsis olunmuş Nərgiz mükafatının növbəti təqdimat mərasimi keçirilib. Bu dəfə Nərgiz mükafatına hüquq müdafiəçisi Oqtay Güləliyev layiq görülüb. Müsavat Başqanı Arif Hacılı hazırda Türkiyədə müalicədə olan Oqtay Güləliyevin hüquq müdafiəçisi kimi cəsarətli fəaliyyətindən danışıb. O qeyd edib ki, Güləliyevin ailə üzvləri mükafatı onların adından Zümrüt Yağmurun təhvil almasını istəyib. Zümrüt Yağmur Güləliyev ailəsinin ona göstərdiyi etimada görə qürur duyduğunu bildirib. Heç kim düşünməsin ki, biz geri çəkilə bilərik. Heç kim düşünməsin ki, Yağubullar ailəsi ölkənin demokratik qüvvələri bu represiyaların qarşısında geri çəkiləcək. Bax, o manifesti ilə, o mübarizəsi ilə, mübarizənin önündə olması ilə, cəsurluğu ilə bu qədər qısa müddətdə belə bir böyük sevgini qazandı Nərgiz. Çox ağır itkidir. Allah ailəsinə və bütün sevənlərinə səbir versin. Təsəlli də var yəqin ki, onun ruhu indi nisbətən yəqin ki, rahatlıq tapır, oğlu böyüyür, atası bütün maniyələri keçib mərdliklə, qürurla mübarizəsini davam etdirir, bacısı yenə də bütün maniyələri keçib qürurla mübarizəsini davam etdirir. Çox sevdiyi xalqı, onun artıq həmişə yaşıb qalacağı gənclik bütün maniyələri aşaraq yenə də mübarizəni əzmlə davam etdirir. Düz də Azərbaycan qurtulmuyub, amma qurtuluşuna daha yaxın olub. Tədbirdə Azərbaycan Xalq Cəbhəsi Partiyası sədri Əli Kərimli, Milli Strateji Düşüncə Mərkəzinin sədri İsa Qəmbər, Mükafat Komissiyasının sədri, Müsavat Məclisinin sədri Nüşabə Sadıqlı, Nərgiz Yaqublunun atası, Müsavat Partiyası və Milli Şuranın üzvü Tofiq Yaqublu çıxış ediblər. Əzərin sahilində